Seyavuş Noruz yazmışdı ki, mən ulu öndərimiz, ümumili liderimiz Heydər Əliyevin sadiq adamam və onun davamçısı olan çox hörmətli, möhtərəm cənab prezident İlham Əliyevin sadiqəm. Yəni, belə bir söz deyir. Əgər sən sadiqsənsə, Abel Məhərrəmov bu sözü deyən, tost deyəndə, mikrofonu bunun əlinə alıb deyirdin ki, sən düz demirsən, bütün bu uğurlarımıza hamısına qədəm qoyub bizim prezidentimiz. Niyə bunu demədin sən? Çatmadı cəsarətin. Sən bunu deməliydin, əgər sadiqsənsə, həqiqətən, özün dediyin kimi. Yox, sən sadiqliyin vəzifədə olana qədərdir. Bunları vaxtını yerində oturtmaq lazım idi. Necə ki, bunlar bir il qabaq, mən ilk dəfə bunlar haqqında mən çıxış eləyəndə demişdim ki, araq çaxır aldırı eləmişdilər bunlar. İspaniyadan gələndə İspaniya aparmışdılar. O zaman Seyavuş Noruzuna, Abel Məhərrəmov içib nə iş görmüş, uzaq atmışdılar Respublikamızın. Bu, o zaman mən çıxış eləmişdim digər kanallarda, ya bu kanalda deyəsən səhv eləmirəmsə, bu sözü mən demişdim. O zaman bunları heç kim yol yerində oturtmadı. Və həmin bu Abel Məhərrəmov idi ki, demiş ki, mən BDU-nun rektoruyam, BDU balaca məsələ deyil. Bir hay qaldırsam, minlərlə tələbə gələr. Bu nə ilə nəticələndi? O oldu ki, Abel Məhərrəmov rektorluqdan çıxdı, oldu kafedra müdürü, oğlunun rütbəsi var idi, elçi. Bir pillə qalxdı, oldu səfir. Təsəvvürün atası aşağı düşdü, bir pillə, oğlu bir pillə qalxdı. Yəni, balans uyğun gəlmək. Oğluna vermişdilər elçi rütbəsi. Bu işdən sonra bunu oğluna verdilər səfir rütbəsi. Fikir verirsiniz? Və bunlar, mən dediyim ki, fikrimdən, mən necə deyirlər, qaçmıram, eyni adamlardırlar. Lazım gələrsə, bir-birinə ələ verərlər.